Vəziyyətimiz pisdir sən öl, yaman krizisdir sən öl, getdi manat dollara qurban. Bir manat 55 köpü, ağzımızdan gəldi köpü, evin yıxılsın qara böhran. Mənim bu gözəl qızıma toxu var kimsə pis söz desin, əgər kimsə desə dədən onun anay, anay, anay. Pərvanə bilirdi hərdən şəmdəki yer yirgəmdən, sən onu soruşma məndən, sənin olsun, sənin olsun. Allah qoysa bu yaxında anama gəlin gələcəm, arzusuna, muradına mən anamı yetirəcəm, qismət varsa bu baharda anama gəlin gətirəcəm. Məllim, baxın pota axşam axşam nəyə baxır. Buna dala baba çivida, canı yanmış. Gəl potu getdik. Harada qalır ə bu? Ermanovda məllim. Transda dolaram. Şampun çək. İşığı söndür yataqda. 100 dəfə demişəm, çölə çıxanda ən o qalın ki. İş ayana. Azar ağır ana. Az söyləm bu İskıdıramda. Ayana yaxşı da. Az verirəm bu küçələrdə. Evə tez gəl. Hə də bildik, tuman paçaq gəzmə. Telefonla oynama. Kosmetikama dəymə. Sən dilin uzanı bax. Şaxta babam bəyənirsə, o Santa Claus o. Santa Claus qı. Şaxta babam vaxtı getdirir. Yəni oca o yaramı cəmiyyətə. İndi Santa Claus'un adı o lazımdır bizə. Biz qalib gələcək. Yox. Mən dedim qalib gələcək. Yox. Ənə siz məndən məzələnsə olsa, kəlləyən qoyaram çırılarsız. Bildi olsa, bildi olsa, bildi olsa, bildi olsa, bildin. Davay oyna. Keçir 30 yaşına, kül bunun qız başına. Qalıbdı öz başına, kül bunun qız başına. Ya, çox, məni evlənəndə də gəzməyə aparacaqsan? Həsən, göz oyayım, o baxır sən ərə o xasiyyətinə. Bambalı köpək oğlu. Nə olur təbi? Havalar qızınca şəhər patlıyır, düşəra baxdınca şəhər patlıyır. Havalar qızınca şəhər patlıyır, düşəra baxdınca şəhər patlıyır. Uydu ləzzət elədi. Ay mən nə qəşəngəm, ay Allah, sanki bir modeləm,